Anna Halperin 92 yaşı var. Bu qadın tarixdə tanrı ilə rəqs edən qadın kimi qalıb. 51 yaşında həkimlər ona bağırsaq xərçənginin ağır dərəcəsi diaqnozunu qoymuşdular. Ölümü gözləməkdən başqa yol yox idi. Dostlar, videoya keçməzdən öncə bu cür videoların davamı üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Qadın təslim olmadı. O xəstəliyi ilə rəqs etdi. Rəqsinin gücü ilə özünü müalicəyə başladı. Və o gündən bu vaxta kimi sağdır. 40 ildir ki, rəqs metodikası ilə digər xəstələri sağalmağa ruhlandırır. İnsanları xilas edir. İndi o incəsənət naminə yox, sağalmaq üçün rəqs edir. Əgər kimsə istəsə, təkcə xərçəng xəstəliyində yox, digər problemlərdə də bunu sınaya bilər. Anna əmin edir ki, burada qeyri-adi heç bir möcüzə yoxdur. Orqanizmin özünü müalicə, bərpa etmə sistemini işə salmaq lazımdır. Hər hüceyrə özünü müdafiə edə bilər. Mən bu mexanizmin açarını rəqs etməklə tapdım. Bu sadəcə gözəl rəqs deyil. Kənardan insana bu adamın başına hava gəlib kimi görünə bilər. Burada insan hiss etdiyini, bütün daxili emosiyalarını, xəstəliyini, əl-ayaq, bədən hərəkətləri ilə əks etdirməlidir. Anna diaqnozunu öyrənən kimi belə edib. Böyük bir ketanda rənglərlə xərçəngin şişini necə təsəvvür edirsə elə də çəkib. Bu böyük abstrakt qəribə bir ləkə kimi alınıb. İlk baxışdan bu rəqs qorxulu görünürdü. O sanki qıvrılır, sonra yerində bükülür. Sonra uçur, hətta qarnını tutub sıxırdı. Amma dostları onu dəstəklədi. Bu rəqs bir növ şaman rəqslərinə bənziyirdi. Mən uşaqlıqdan ailəmizdən nənə və dayımın dini ayin və duaları zamanı bədənlərini sağa-sola yerlədiklərini görürdüm. Onlar sanki transda idilər. Dua gücləndiyidə yırğalanma güclənirdi. O zaman anladım ki, Tanrıya üst tutulanda bədən dilə gəlməlidir. Ən böyük rəqs ustası elə Tanrıdır. Bu rəqslər cəmi 6 ay ərzində qadını sağaldır. İndi o yaşamaq üçün rəqs edir və digər xəstələrə də rəqslə kömək edir. Onun özünə məxsus metodikasında şuuraltı, düşüncə və fiziki bədən arasında dərin bağlantı qurur. O tələbələrinə məsləhət görür ki, öz qorxu, həyəcan xəstəliklərini kağızda çəkib, onu göz önündən asıb, qarşısında o şəklin verdiyi hisslərə görə bədənlərini hərəkət edib rəqs etsinlər. Bədəninizə qulaq asın, o necə istəsə elə hərəkət edin. Bu zaman bədənin gizli mexanizmi işə düşüb öz-özünü müalicə edəcək. Hazırda 93 yaşlı Anna həftədə 3 dəfə seminarlar və rəqs kursları təşkil edir. Dostlar, bir faydalı və maraqlı videonun sonuna gəldik. Bizə dəstək üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Yeni videoda görüşənədək. Salamat qalın.